Naxçıvan Muxtar Respublikasının inkişafı daim diqqət mərkəzindədir. Prezident İlham Əliyev Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbovun qəbulu zamanı sosial, iqtisadi və hərbi məsələlər barədə də danışıb. Naxçıvan Muxtar Respublikasının inkişafı daim diqqət mərkəzindədir. Respublikada gedən quruculuq, abadlıq işləri məni çox sevindirir. Naxçıvan son illər ərzində böyük dərəcədə inkişaf etmişdir. Həm sosial sahədə, iqtisadi sahədə, sənaye potensialının möhkəmləndirilməsi istiqamətində böyük addımlar atılmışdır. Çox sevindiricidir. Xüsusilə nəzərə alsaq ki, Naxçıvan uzun illər ərzində mühasirə şəraitində yaşayır. Üç tərəfdən düşmənlə əhatə olunur. Buna baxmayaraq, Respublika yaşayır, güclənir və böyük inkişaf yolunu davam etdirir. Prezident İlham Əliyev bildirib ki, çətin coğrafi vəziyyəti nəzərə alaraq ilk növbədə Naxçıvanda təhlükəsizlik tədbirləri diqqət mərkəzindədir. Son illər ərzində bu istiqamətdə böyük işlər görülüb. Ordu quruculuğu sahəsində böyük inkişaf var. Bugün Naxçıvan ordusu ən müasir silahlarla təchiz edilib. Texnikanın alınması təşkil olunub və bu proses davam etdirilir. Hal-hazırda düşmənlə sərhəddə vəziyyət necədir və hərbi potensialının möhkəmləndirilməsi işində əlavə hansı işlər görülməlidir? Bu günləri sərhədlərdə məhəlli münaqişələr baş verir. Ancaq buna baxmayaraq sizin rəhbərliyinizlə, qayğınızla Muxtar Respublikada yerləşən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin birləşmə və hissələri uğurlu yol keçib. Korpusdan əlahiddə mümqoşun orduya qədər yol keçibdir. Bu da sizin qayğınızla yaradılıb. Bugün lazım olan silah-sursatla Muxtar Respublikanın ordusu da təmin olunur. Haliyyədə Muxtar Respublikada yerləşən birləşmə və hissələrdə qəbul olunmuş planlara uyğun olaraq təlimlər və nəzəri işlər həyata keçirilir. Dövlət başçısı bildirib ki, hazırda Naxçıvanda generasiya gücü 220 megavata yaxındır və sevindirici hal ondan ibarətdir ki, bunun əksəriyyəti bərpa olunan enerji növləridir. Su və günəş elektrik stansiyalarının tikintisi geniş vüsət alıb. Hazırda uzun illər üzərində işlənilən və İran İslam Respublikası ilə imzalanmış anlaşma nəticəsində reallaşan önəmli layihə icra edilir. 36 megavat gücündə Ordubad su elektrik stansiyası tikilir. Heç bir daxili enerji resursu olmayan Naxçıvan hazırda elektrik enerjisini ixrac edir. Yolların tikintisinə də böyük vəsait ayrılıb və yollar keyfiyyətlə tikilir. Prezident İlham Əliyev qeyd edib ki, artıq bir neçə ildir ki, Naxçıvan özünü taxıllı tam təmin edir və məhsuldarlıq da yaxşıdır. Bir məsələdə toxunmaq istəyirəm. Keçən il Naxçıvan büdcəsinin gəlirləri haradasa 400 milyon manata yaxın idi. İndi növbəti il üçün indi büdcə məsələləri müzakirə olunur və əlbəttə ki, Naxçıvanın uğurlu və təhlükəsiz inkişafı üçün nə lazımsa, onu da biz edəcəyik. Ancaq bir məsələyə diqqətinizi cəlb etmək istəyirəm. Naxçıvan büdcəsinin cəmi 22% yerli gəlirlər hesabına formalaşır. Yəni 383 milyondan cəmi 83 milyon yerli gəlirlər hesabına formalaşır, qalan 300 milyon Bakıdan dotasiya verilir. Hesab edirəm ki, növbəti illərdə yerli gəlirlərin artırılması istiqamətində işlər aparılmalıdır ki, onların faiz nisbəti artsın və əminəm ki, belə olan halda daha da böyük imkanlar olacaq ki, sosial və sənaye layihələri icra edilsin. Bütün ölkədə olduğu kimi, bugün Naxçıvanda da maliyyə və iqtisadi sahədə şəffaflıq tam təmin edilməlidir. Dövlət başçısı qeyd edib ki, aparılan islahatlar nəticəsində təkcə bu ilin 10 ay ərzində büdcə gəlirləri plandan əlavə 850 milyon manat artıb. Bunun yarısı gömrük, yarısı vergi orqanları hesabına formalaşıb. Bu əlavə 800 milyon sırf idarə etmədə aparılan islahatlarla bağlıdır, şəffaflıqla bağlıdır. Və bizə imkan verir ki, biz maaşları da artıraq, pensiyaları da artıraq, investisiya layihələrinə də vəsaiti artıraq. Ona görə gələn ilin büdcəsinə baxdıqda mütləq yerli gəlirlərin həm mütləq rəqəmlərinin artırılması, eyni zamanda ümumi büdcədə yerli gəlirlərin faizini artırmaq üçün əlavə addımlar
atılmalıdır. Dövlət başçısı Naxçıvanda bütün istiqamətlər üzrə işlərin yaxşı getməsindən şad olduğunu, bu dinamikanın gələn ildə təmin ediləcəyindən əminliyini ifadə etdi. Ülviyə Zülfüqar, ATV Xəbər.